Merhaba arkadaşlar, bugün sizinle birlikte bir günlük vlog çekiyorum. Bugün kaçıncı vlogumu çekiyorum? İkinci vlogumu çekiyorum. Kendim evde ne yapıyorum? Şimdi okuldan geldim ve sizinle birlikte önce okuldan geldikte eynimi giyileceğim. Sonra elimi yıkayıp sofraya oturup yemek yiyeceğim. Haydi ben eynimi giyineyim, sonra sizinle buluşuruz. Arkadaşlar devam ediyoruz. Şimdi eynimi giyindim. Çok güzel. Şimdi ise nereye kalkıyoruz? Tabii ki de yemek odasına gideceğim. Önce ninemle konuşacağım. Biliyorsun annem işte. Ninem yemeğimi verecek, yiyeceğim ve sonra istirahat yapıp ödevlerimi yapacağım. Arkadaşlar devam ediyorum. Şimdi yukarı geldik. Kapını açıyorum. Evimizin kapısını. Ve giriyoruz. Arkadaşlar bu koltuklar tanış mı? Burada muhtelif challenge'lar çekmiş arkadaşlar. Okay, şimdi yemeğimi bekliyorum. Bu arada size diyeyim ki kanalımız kaç yıldır tabii ki de var. Tam 6, 5 var. Tam 5, 6 olmadı. 6 yayda olacak. Yayın ayında. Yılda yani. 6. Evet. Mehri de burada ama size ödev yapıyor. Size şöyle göstereyim. Ben geç geldim. Tam 8 dersler gibi kardeşim, çıktık. Kardeşim. Antonio'nun sözler nedir? Arkadaşlar ben biraz ödevlerini yemek gelene kadar ödevlerini yardım edeyim. Sonra görüşürüz. Arkadaşlar şimdi yemeğim geldi. Nerede? Şöyle. Çok leziz. Ben yiyeyim sonra size gösteririm. Ninemin turşularından. Yemeğimi yiyeyim sonra görüşürüz. Arkadaşlar yemeğimi yedim. Siz görmeden buraya geldim. Şimdi arkadaşlar biraz televizyon izleyeceğim. Sonra da arkadaşlar sizinle birlikte ne yapacağız? Tabii ki de televizyon izliyoruz. Açıyorum. Arkadaşlar başlatıyorum. Şurada. Kartonito'ya bakıyorum. Hadi. Maşa. Arkadaşlar ben biraz izleyeyim. Arkadaşlar şimdi Maşa'da çalışacak. Şöyle göstereyim. Gelmiş kocayı şuraya. Taşıyor. Mehir de şuradan geliyor. Arkadaşlar sonra patlıyor. Neyse biz gidelim ödevimizi yapalım. Haydi. Şimdi gidelim. Bilirsiniz ki dostlar ben Azerbaycanca okuyorum mektuptan. Tabii ki de Azerbaycanca okuyorum. Tabii ki de benim abonecilerim Türk'tü diye ona göre Türk'tüm de. Şimdi ise sizinle birlikte dersimi diyeceğim. Koyun Azerbaycan'ını götürüm. Ay götüremedim. Şurada. Azerbaycan dili dersiymiş. Şimdi arkadaşlar bunu yapacağım. Dostlar şanslıya müellimimiz gelmemişti. Evvelzeydi gelmişti. Onun için de... Söndürün ne oluyor?
dostlar, nənəm, meyilinəm biraz dərsi deyirdi, sizə narahat olmayın deyə biraz dayandırdım videonu. Demək istəyirəm ki, Azərbaycan dilinə müəllimə bir şey verməyib yazmağa. Təbii ki də, indi isə keçirik riyaziyyata. İndi isə riyaziyyat 5. Selfie çəkirəm deyə riyaziyyat düşmür, yəni belə tərsinə düşür. Bu da 5, 5-ci sinif oxuyuram deyə. Zərəylə yürüyüm. Biz qayrəvi diagramdayım. Bu seyfi qayrəvi. Mənə bizə nə verib? Tam üçüncü tapışırıq verib. Gəlin, mən dəftərini götürüm. Deləmi də götürüm. Arkadaşlar, şimdi isə mən bunu yapacağım. Dostlar, meyli hüküm edirəm, həm də özüm edirəm. Arkadaşlar, sizinlə birlikdə şimdi mən başlıyorum evdə. Nömrə 3 sayfam 70. İndi sizinlə dostlar birlikdə bunu edəcəm. Sonra isə davam etdirəcəm videonu. Hələ axşam rutinimdə olacaq. Arkadaşlar, üçüncü çalışmanın birincisini elədim. Burada qapıma qoyayım dostlar. Üçüncü də birincisini tapdım. Deyir ki, burada qadın, təbii ki də siz eləmişsiniz, sadəcə mən tapdım. Deməli, 6-da 3 uşaq ayaqqabısıdır. Mehri indi gələcək. Gəldi bu adam. Mehri, gəl sənə dərs verə. Mehri indi. Bəli, Mehri də bu. Başlıyoruz. Nə atırmışım? Mehri qəribə neysin? Haydi. Mən birincisini elədim. 6-da 2 ilə 6-da 1-i toplayıram. Təbii ki, kəsirlərini işləyirik. Deməli, 6-da 6-dan, yəni bərabərdir, 1 tam çıxılsın. Mənə məsələ deyib tapışırdım. 6-da 3. Bu da eləyir 6-da 3 ilə uşaq. Ayaqqabısı. Uşaq ayaqqabısı. İkinci həlli. Deyir ki, cədvəldəki məlumatlı dairə diagramda təqdim edin. Təbii ki də, arkadaşlar, çox asansdır. Dairəvi diagramı mən çəkmək üçün yumru nədənsə istifadə edəcəm. Oradan qab götürəcəm. Sən edin. Nə? Hə, yumru mənə məktəbdə qaldı. Məktəbdə qalmadım. Qovluğumda. Mən də deyirəm, sən qalmaya belə şişmandı. Şərfim cədim içində. Neysə. Qızlarım, yumu xatda şimdədim. Emma. What is your name? Mən ingilis dilini biraz səssiz elə. Mike. My name is Mike. Emma. Nice to meet you, Mike. Mike. Nice to meet you, hello, too. Hello, arkadaşlar. İngilizcə bilirik, rus dilində də. How old are you, Mike? Mike, I am 10 years old. And how old? Deyimizə baxmayaraq, öyrənirik. I am 10 years old, too. Where do you live? I live in the USA. And where? Ayşədir, Mary, o USA Ayşədir. Ayşe. Ayşe yox, Ayşe. O bilsə nədir? Bir Amerika Birləşmiş Ştatları. And where do you live? I live in Australia. Do you have a pen friends? Yes, I do. But now in Australia. Mən şəhər dərsim yox. Bu arada dostlar, mən əlaçıyam. Tam bilirsiniz ki, bütün ibtidai də əlaçı olmuşam. Bu ildə əlaçıyam.
Mən süpərçiyəm, süpərmən. Həmin, dəl-dəl danışma. Sizlər. Bir qəşəng çəkdim vallam. Bir qəşəngdim. İndi dostlar sizinlə birlikdə bunu bir sizlə yazayım. 6-da 2, 6-da 1 və 6-da 3-ü onu nə edəcəyik? Onu müqayisə eləmək üçün bərabərləşdirəcəyim, necəm. İndi isə meyliyim dəstdən, sonra sizinlə buluşacağım. Bye bye! Dostlar, üçüncüdəyəm, elə asandım. Bəli, hazırdım. Və dördüncüyə keçiyoruz. Onu da yapacağım, asandım. Buldum, işte ben sizinle birlikte başardım arkadaşlar. Çok iyi bir arkadaşsınız. Haydi geçelim. Dostlar, indi sizinle birlikte edebiyatta araştırma edecek. Ne araştırması? Tabii ki de Heydər Əliyev hakkında, bizim ümumilli liderimiz hakkında, Kocalı, Şuşa və 20 yanvar faciəsi hakkında araşdırma edəcəm. İndi mən gedim, dəftərlərimi gətirim, onu gözəlcə xətləyir. Dəftərlə vərəklərimi gətirim, adır. Sonra araşdırmada, təbii ki, mən internetdən yazmayacağım. Ətrafımda olan kitablar da var. Onun üçün mənim öz kitabxanamdan, kitablardan, gündəliyimlə filan arxasında var. Onlardan yazacaq. Dostlar, sizinlə birlikdə bu 4 araşdırma. Birinci, Kocalı haqqında. İkinci, Şuşa haqqında. 20 yıllar haqqında. Heydər Əliyev haqqında. Mehri, nadinc olma. İndi isə bunları xətləyib sizinlə bilir, araşdırmamı elə bilərəm. Geçiş yapmaq istedim, alınmadı. Arkadaşlar, sizə şaka yaptım, bakın. Arkadaşlar, elimi şöyle. Neysə, haydi xətləyək. Arkadaşlar, 20 yanvar. Burada qarantir altından da yazdım, 20 yanvar faciəsi. Mehri de şurada İngilizce. My name's hello. My name's Frank Mike. My name's Emma. What is your name? My name is Mike. Hazır olanı da göstereceğim. Arkadaşlar, şimdi sizinle birlikte ben yazdım, bitirdim. Bakın şöyle. Şimdi size okuyacağım. 1990-cı il. Bu məlumat olaraq size okuyacağım. 1990-cı il yanvarın 19-undan 20-sində keçən gecə saat 23:30-da keçmiş Sovet İttifaqının qoşun hissələri fövqəladə vəziyyət elan etmədən Bakı şəhərinə yerləşdirilmişdir. Nəticədə yüzlərlə insan qətlə yetirilmiş, yaralanmış, itkin düşmüşdür. Bu qanlı cinayət insanların azadlıq qeşqini söndürə bilməmiş. Xalqımız qanı bahasına da olsa öz dövlət müstəqilliyini əldə etmişdir. Bizim üçün canlarına fəda edin. Bizə müstəqillik qazandıran insanları hər il 20 yanvar günü şəhidlər xiyabanında ziyarətə gedirik. Onlara təşəkkür edib, dua edib, qərənfil qoyuruq. Allah bütün şəhidlərə rəhmət eləsin. Bizim Qarabağ torpaqlarımız hal-hazırda işğal altındadır. Biz o torpaqlarımızı almaq üçün yaxşı oxumalı, valideyn və müəllimlərimizin sözündən çıxmamalıyıq. Dostlar, bu da mənim təqdimatım. Buraya qədər özüm yazdım. Bizim üç canlarını fəda edən, müstəqilliyi olan, onları isə özümdən yazdım. Görürsünüz ki, söz bacarıq nə qədər gelişir.
İndiyse Mehri. Arkadaşlar bu sorular bari ses yapıyor ya. Çok ses yapıyor. Neyse. Arkadaşlar şimdi sizinle birlikte koca hakkını yazacak. Yazacak hak diye yine. Arkadaşlar kocalar hakkında da yazdım. Benim. Özüm yazdım. Allah'a hamdolsun bir tane de bakmadım. Burada yazdım Kocalı faciası hakkında. Yani burada da kırmızılar ağlama kanlardı. Qarabağın bir hissəsi olan Kocalı çok güzel şehirdir. Oranın yaşıl meşeleri, çayları çok güzel ve realıydı. 26 fevral 1992-ci ildə ancaq bu gözəl şəhər ermənini işğalçıları tərəfindən işğal edildi. Bu hadisə gecə yarısı saat 00:05-də baş vermişdi. Bilirəm ki, bunu demək qorxuludur. Ancaq erməni təcavüzkarları bunu edib. Gecə yarısı evləri hər yanı tanklarla minlərlə insan öldürülüb, silahlarla vurulub, əsir götürülüb. Hətta öldürməklə qalmayıb, sonradan gözlərini çıxarmış, onlara zülm etmişlər. Uşaqları vəhşicəsinə saldırmış, onları analarından ayırmış, bəzilərini əsir götürmüş, bəzilərini öldürmüş, digərlərini azdırmışdılar. Anaların gözyaşı yerə tökülən o qırmızı qan heç bu faciəyə dəymədi. Bu faciəyə ağladıq, ermənilər gördü. Ancaq bugün yaxşı oxuyub gələcəkdə torpaqlarımızı geri almaqla erməniləri ağlata bilərik. Yəni, biz gələ bilərik. Dostlar, indi üçüncü təqdimatıma, üç göstərə bilmirəm, üçüncü təqdimatıma keçirik. Neyse, belə göstərəm. Üçüncü təqdimatıma keçirik. Şuşa haqqında. Ən sonunda Heydər Əliyev haqqında. Bu şuşa haqqında da yenə özüm yazacağım. Sadəcə gündəliyimdə baş vermiş mayın 8-i, amma idi yadımdan çıxıb, tövbə də yadı. 1992-ci, 3-cü ildə bana bir doğru dedim. Yox, 92-də. Baxam, hə, dizləmişəm. 8 may 92-ci ildə. Arkadaşlar, sabah rutinim bitti. Derslerimin yarısını yaptım. Şimdi akşam rutiniyle sizinle birlikte karşınızda olacağım. Şimdi YouTube'a koyacağım. Arkadaşlar, lütfen videomu beğenin. Şöyle videoların devamını gelmesini isterseniz beğenin. Abone olun, paylaşın. Ki herkes görsün, abonelerimizi artsın. Ve hansı bir video istiyorsanız size lütfen bana haber vermek için yorumlara yazın. Bye bye.